Fransa Ermənistanla hərbi sənaye kompleksi fonunda əməkdaşlıq edəcəyini dəfələrlə demişdi və eyni zamanda tək Fransa deyil. Analoji müqavilələr Hindistanla da baş verib, amma hələ indiyə dək o imzalanan müqavilələr əsasında təhvil verilməli olan əsas silahların heç biri verilməyib. Fransa xüsusilə o məsələyə həssas yanaşır. Hesab edirəm ki, Fransa Ermənistana Sezarları və digər silahları verməklə əslində növbəti etap üçün özünün orada təmsilçiliyinə ümid eləyir. Yəni, özü gəlməmişdən öncə silahlarını ora göndərir. Yəni, bugün isə Fransa üçün bu hələ açıq məsələdir. Və siz də doğru vurguluyorsunuz ki, bu 15 ay minimum bu məsələ çəkə bilər. Əslində, Fransa istəsə, onu 3 ayda, 5 ayda göndərə bilər ona görə ki, Fransanın özündə Sezar qurğuları var. Növbəti, yəni istehsala ehtiyacı yoxdur deyirsiniz. Yəni onu verib növbətçini öz hərbi potensialına, hərbi hissələrinə daxil edə bilər. İstəsə onun ən azı 3-ünü, 5-ini indi bu dəqiqə də verə bilər. Amma dediyimiz kimi, o baxmayaraq ki, vuruş məsafəsi çox olmasa belə 46-mış, amma Azərbaycanın təməz xəttində olduğu üçün bunun sonrası Fransa üçün çox şübhəli qalır. Yəni, hər istənilən halda Ermənistanda vəziyyətin necə olacağı sual altındadır. Ermənistanda hazırda tutaq ki, Rusiya meyilli qüvvələrin hakimiyyətə gəlib-gəlməmə şanslarını ölçüb bitir. Təsəvvür edin ki, bu silahlar göndərildi, bu silahlar göndərildən bir müddət sonra Ermənistan siyasi hakimiyyətində tamam başqa bir yönümlü siyasi bir hakimiyyət yarandı. Və yaxud tutaq ki, az ehtimal olsa belə Paşinyanın özü istiqaməti dəyişdi. Bu zaman NATO silahlarının NATO silahlarının, yeni istehsal olunmuş silahların, yeni nəsil silahların birdən-birə NATO-ya rəqib olan bir hərbi birliyin əlinə keçməsi prosesi başa gəlir. Yəni, bu da bir məsələdir. O səbəbdə mən hesab edirəm ki, müqavilələr imzalanacaq, yenə də olacaq, amma Fransada və digər dövlətlər də regiondakı vəziyyətin necə olacağını hələ bilmirlər və onu aydınlaşdırmadan o silahı göndərməyəcəklər. Və bugün də Fransa üçün çox açıqdır məsələ. Hazırdakı vəziyyət çox açıq olduğu üçün də, bəli, siz deyən kimi, o ifadələr olacaq, o sözlər veriləcək ki, istehsal olunub göndəriləcək, adətən 30 aya olur, sizə görə bunu 15 aya eləyəcək, amma yaxın aylar. Deyirsiniz ki, 15 ay sonra da göndərilməyəcək. O da daha da uzadıla bilər. Səbəblə də onu göndərməyin. Mən onu dedim. Fransa özü orada olmadıqca, olmayacaqsa, o silahları bir bəhanə ilə göndərməyəcək. Maraqlı deyil göndərmək. Əlbəttə ki, maraqlı deyil. Bilirsiniz, deyəcək, burada onsuz da məlumdur ki, Azərbaycan-Ermənistan arasında geniş miqyaslı müharibə olmayacaq. Hətta olsa belə o Sezarla kömək eləməyəcək olaraq. Və Ermənistan Rusiya ilə müharibə eləsə əgər, baxmayaq ki, birbaşa quru sərhədləri yoxdur Rusiyanın Ermənistanın. Rusiyanın kifayət qədər gücü var ki, Sezar yox, digər silahlar da olsa Ermənistan ona... O zaman o silahları niyə verir? Bəyək dediyim kimi, düşünürəm ki, bugün Avropa İttifaqı ölkələrində yalnız Fransa istəyir ki, Ermənistanda hərbi cəhətdən mövcudluğunu təmin eləsin və Ermənistan da bunu istəyir. Çünki digər Avropa dövlətlərinlə onun o qədər yaxınlığı yoxdur. Nəinki Fransa ilə, bu tarixi kökləri var bu yaxınlıqların, yəni ən azı 100 il götürsək belə, bəlkə 100 ildən də artıq kökləri var. Və o Fransa orada hərbi cəhətdən mövcud olacaqsa və mövcudluğu reallaşacaqsa, nəinki Sezarlar və digər silahlar da ora göndəriləcək. Amma bugün hələ o reallığı görmürlər. Ona görə də hələ müqavilələr müqavilə olaraq qalır, istehsal səviyyəsində gedir, istehsal həddindədir. Yəni, xırda silahlar o verə bilər, o da ki, regionda balansı pozacaq və yaxud regionda təhlükə yaradacaq, eskalasiyanı gücləndirəcək bir hala gəlib çıxmayacaq. Erşən Bey, çox doğru vurguladınız Fransanın ordu məsələsi ilə bağlı. Biz bilirik ki, Fransa iş adamlarının Makrona bir açıq məktubu oldu. Fransız qoşunlarının Ermənistana yerləşdirilməsi ilə bağlı idi. Ümumiyyətlə, biz bilirik, Fransa tezislərinin işləyən hökumətdir. Çox güman ki, burada da elə tezislərdən irəli gələrək müxtəlif insanların dili ilə istəklər təqdim edilir. Eyni zamanda Fransa Ukraynaya da qoşun göndərməyi planlayırdı. Makrondan bununla bağlı açıqlamalar da gəlir. Fransa özünə yeni koloniyalar mı yaratmaq istəyir? Bu istəyinin, bu qoşun göndərmək planlarının arxasında nələr dayanır? Yox, əslində Fransa da gözəl bilir ki, nə Ermənistana indiki situasiyada, nə də Ukraynaya qoşun göndərə bilməyəcək. Ən az ona görə ki, Ukraynadakı vəziyyət o vəziyyət deyil. Putinin xəbərdarlıqları kifayət qədərdir. Özə hədəflə xəbərdarlıq edib. Hədəflə. Kim eləsə konkret ona qarşı atacağı addımları elan edib. Ən azı itirməyə bir şey olmayan bir dövlətdə nədəsən gözləmək olar. Söhbət Rusiyada gedir. Məsələ ondadır ki, Fransa hazırda dünyada nüfuzunu itirmək dərəcəsinə gəlib çatan bir dövlətdir. Hamımız demişik, dəfələrlə səsləndirib ki, Afrikadakı koloniyalarından olur və
digər yerlərdə artıq etirazlar başlayıb. Fransa hazırda Avropanın özündə, Avropa İttifaqı içində nüfuzlu və çəkili bir dövlətə çevrilmək istəyir. Bugünləri Almanya ondan daha nüfuzlu və daha çəkili görünür. Baxmayaraq ki, hərbi nöqtəyə nəzərdən Fransa daha möhtəşəmdir Avropa İttifaqı dövlətləri içində. Amma nüfuz cəhətdən, iqtisad cəhətdən Almanya daha yüksəkdir. Bir neçə gün öncə İtaliyada C7 formatından, biz yəqin ki, izlədiniz, C7 formatında Makrona olan münasibəti gördünüz. Ən azı çox göstərilirlər, bütün Avropa televiziyalarında xüsusilə vurgulanıb. İtaliyanın baş naziri ev sahibliyi eləyən Giorgio Meloni'nin, yəni Makrona münasibəti, ona baxışlar, yəni o çox ciddi rezonans doğurur. Görüşmək istəmir. Əlbəttə ki, yəni onlar digərlə və ondan fərqli olaraq digər Avropa İttifaqı rəhbərlərindən və yaxud digər C7 nümayəndələrindən görüşləri, Makronla görüşləri fərqli idi. Bu günləri Avropa İttifaqı ərazisində Makronun nüfuzu o həddə deyil. O səbəbdən həm Ukrayna məsələsində, həm Ermənistanla bağlı bunun elədikləri bir hələ addımlardır, kağız üstündə olan addımlardır. Göstərmək istəyir ki, Avropa İttifaqının bu günləri əsas dövləti olaraq regionda və Avropa İttifaqı ətrafında baş verən hadisələrə məsuliyyəti mən daşıyıram. Daha doğrusu mənim nəzarətimdədir. Orada baş verəcək hadisələrə də mən istiqamət verəcəyəm. Bu şəkildə özünü regiona sırmaq istəyir. Hələ ki, alınmır.